Öyle şimdi. Cəbhədə ordumuz qalib gəlsə də, bizim üçün müharibə hələ də davam edir. Bugün məhz ona görə siz buradasınız. Dünənki əməliyyatda üzə çıxan faktlar, agenturanın məlumatı onu deməyə əsas verir ki, axtardığımız adamın adı Ravondur. Bəlkə də ləqəbi. Düşmənin üzünü görməmişik. Biz onu bilirik ki, erməni kəşfiyyatçısıdır. Və o, tək deyil. İranlı narkobaronlar da ona kömək edirlər. Son günlər baş verən qətlər məhz bu işlə əlaqəlidir. Məqsədləri Qarabağ azad olunarkən oradan çıxartdıqları narkotiklərin Bakıya gəlişini təmin eləmək və burada onun satışını həyata keçirməkdir. Bizim məqsədimiz ölkəyə gətirilən bu malları hansı yolla gətirdiklərini bilmək, Ravon və şəriklərini zərərsizləşdirməkdir. Amma məsələ bundan bitmir. Ehtimal olunur ki, o həm də insan alveri ilə məşğuldur. Çünki öldürülənlərdən biri də bu işlə məşğul idi. Cənab general, bəs o qətillər niyə baş verir? Düşünürəm ki, bazara öz adamlarını yerləşdirmək üçün. Üzünü görmədiyimiz, adını bilmədiyimiz bir adamla biz nə cür mübarizə apara bilərik? Dünənki əməliyyatda Yusif adlı bir narkotik alverçisi tutulub. O bizə kimin üçün işlədiyini açıqladı. Düşünürük ki, Yusifin dediyi adamın ortalığa çıxması təsadüfü deyil. Bu, bizdə şübhə yaradıb ki, Ravonun əməkdaşlıq elədiyi adam elə Yusifin dediyi adamdır. Bunun üçün də biz xüsusi bir əməliyyat keçirdik və çox təəssüf ki, əməliyyatımız uğursuzluqla nəticələndi. Həmin axtardığımız adam Yusifi öldürüb aradan çıxa bildi. Cənab general, mən üzr istəyirəm. Kimdir ki o? Düşəli xubilərin könlümə fikri Seyyid Əli Yusif tapılır Külbəy əfsanında Hey Allah. Hey Allah. Bəli, ağay Rəvan. Bu iki ay ərzində biz 12 nəfər otaya keçirmişik. Bunlardan 6-si zənan, 6-si də kişidir, ağa. Bunların 6-sinin böyrəkləri çıxarılıb satıldı, qalanları da birbaşa otaya başqa ölkələrə çıxarıb satılmışdı, ağa. İnşallah ki, biz 10 nəfər də güman edirik ki, keçirək otaya. Bunların da əxsəri cavandı, ha, əxsəri cavan olacaq. Bəli, ağacan. Bəli. Hey Allah. Başa düşmədim, bəs Seyid Əzimin qəzəlinin bura nə dəxli var? 5 il əvvəl əməliyyat zamanı partlayış olmuşdu. Biz elə bilmişdik ki, həmin partlayışda o öldü. Demə, sağ imiş. Bu onun köhnə metodudur.
öldürdüyü adamın üzerine beyt koyur. Görünür yerinden kaydı. Ben onu mütləq tapmalıyım. Tapmalısan yok tapmalıyım, otur aşağı. Bəs məsələni bizə ətraflı danışa bilərsiniz. Birinci işimiz Həyullanı tapmaqdır. Onu tapandan sonra öbürlərini ifşa eləyə bilərik. Sonra keçmişdə onunla əlaqəli olan bütün insanları dindirmək lazımdır. Fuad uzun müddət Həyullanı axtarıb və Həyulla ilə bağlı ətraflı biliklərə malikdir. Bu bizim işimizə yarayacaq. Bir yerdə hərəkət eləyin, qrupun rəhbəri də Fuaddır. Nömrələr üstündədir. Ancaq bu telefonlarla əlaqə yaradırsınız. İndi isə gedə bilərsiniz. Oldu. Fuad, sən qal. Sağ ol. Sağ ol. Buyurun. Fəxri, çöldə gözlə. Əməliyyatlar keçmişəm. Amma hələ belə ağır tapşırıq olmamışdı. Qadın xeylaq üçün ağır olar məncə. Mənə qədər də çətin gəlmədi. Təkirli olsun. Sabah görüşərik. Hələlik. Görüşərik. Forslu da. Yaxşı qardaş, mən də getdim. Hələlik. Yaxşı ol. Siz bunu çoxdan bilirdiniz. Bu necə ola bilər? Yox, yox. Dedim axı, mən dünən eşitmişəm. Deməli, bu 5 ildə əlini qolunu sallayıb yaşayır. Hə, biz burada, amma... Fuad. Bilirsən, niyə məhz səni çağırmışam? Birinci, sən peşəkarsan. İkincisi, mən bunu sənə deməliydim. Müharibədən sonra mən özüm sənə dedim ki, gedəsən biraz istirahat eləyəsən, dincələsən, işdən biraz uzaq olasan. Çünki zədə almışsan. Həyulla məsələsini əvvəl-axır özün biləcəkdin. Kimsə sənə deyəcəkdi. İstədim ki, sən öz başına hərəkət eləməyəsən. Ona görə sən bu qrupdasın. Və qrupun rəhbərisən. Əgər bu işi bacarmayacaqsansa, mən başqasını götürə bilərəm. Sən get dincəl. Yox. Mən içərə gedən deyiləm. Mən Həyullanı tapacam. Mən onun... Polislər şəxsi motivlərlə hərəkət eləmirlər. Bunu yaxşı bilirsən. Əmi. Narahat olma.
Mən gedə bilərəm. Mayor. Səhv istəmirəm. Oldu canım general. Parka gedirik, karşıra da minərik. Həfad, bir də gör nə deyirəm. Axşam evə tez gəl, yaxşı? Yarpaq dolması pişirəcəm. Həyullanın xəbəri Fuadı yaman sarsıtdı. Yəni deyirsiniz nəsə? Yox. Bacaracaq, bacaracaq. Lap uşaqlıqdan tanıyıram onu. Əslində, cənab general, onun üçün də çox ağırdı. Beyindəki səslər ona aman vermir. Ona düzələcək, ötəsindən gələcək. Hər halda məni inandıra bildi. Estağfurullah. Geldin baba. Kimdi? Bismillah. Hayyola.
Ürəğim düşmüşdü ki, baba. Oh, indi qanıyam. Sənə niyə hayyolla deyirlər? Bu nə mənə şeydi, baba? Nə mənə yox, kim? Özdə elə belə kim də yox, ha? Şəxsiyyət, Füzuli. Ha. Olsun, baba, olsun. Ağa, biz o taydakı malları nə vaxt keçiririk, onu sənə mütləq ki deyərəm. Amma əlimizdə nə ki mallar var, onu mütləq satmaq lazımdır. Sən öz kanallarından, mən də öz kanalımdan. Yaxşı, bəli ağa, bazarda da təxcə ikimiz olduq, ha? Bu işi təmiz görmək lazımdır. Bir problem də istəməyəm, ha, ola? Bəli, baba. O taydakı bir mal keçə. Ondan sonra sənlə bir işimiz olacaq, Mən bilirsən nəyə başa düşə bilmirəm? Nəyi, baba? Sən indiyə kimi bu qədər mal keçirməmisən. Ha? İndi nə oldu birdən-birə riskə gedirsən? Ha? Hayyolla, hər kəs öz işinə mükəlləfdir. Biləyirsən, sən də öz işini gör, pulunu al da. Xudafiz. Sabahınız xeyir. Sabahın xeyir. Sabahın xeyir, qardaş. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Əyləş. Son iki həftə ərzində insan alverinin qurbanları kəskin surətdə artıb. Mən əminəm ki, bu işdə Ravanın barmağı var. Həyullanı tapmağın heç olmasa ilkin yolunu müəyyənləşdirmək lazımdır. Bir nəfər var, köhnə barqalardandı. Bir ara insan alverinə də qoşulmuşdu. Düzdür, indi məşğul olmasa da, mən bilən, Həyullaya çıxış olan adamlardan kimsə tanıya bilər. Onunla görüşəcəm. Yaxşı, amma tək getməzsən. Bir yerdə hərəkət edin. Oldu, başlı. Deməli beləm, əməliyyatın adını Çətin hədəf qoyuram. Möhkəm olun. Baş. Gedə bilərsiniz. Sağ olun. Sağ olun, cənab general. Sağ olun. Buyur, qardaş.
Onun mənə heç bir dəxli yoxdur. Bilmirəm, geçsin harada işləyir, işləsin. Harada işləsin? Cavan qızdır, tələbədir, oxusun tutarsın işləyər də. Alo, selam. Haradasın? Gel de kafeye. Universitete girenden sonra zibili çıktı da bunun. Allah bilir kime koşulub orada. Heç, mama da seriala bakır. Bilmirsən, bizim seriallara davadalaşdan başka iş ne yoktu. Ha, Seva, dünenkinden getirə bilirsən. Öpürüm səni. Yaxşı. Bəlkə heç dərsə də getmir. Alır pulu bir ucdan xərcləyir. Xoş olsun. Sağ ol. Sabahınız xeyir. Sabahın xeyir, ana qurban. Otur, çay süzüm. Yox, ay, mama, heç nə istəmirəm. Otur, bir fikir çörək yedə. Rəngin xoşuma gəlmir. Nəsə olub, ağrıyan yerim var. Yox, heç nə olmayıb, ama yaxşıyam, narahat olma. Otur da bir tikə çörək ye. Tələsirəm, mən getməliyəm. Hara gedirsən səhər-səhər? Universitetə gedəcəm, başqa ara gedirəm ki. Gec gəlmə. Universitet yaqın günorta bitir. Sən üzvü görməmək üçün gec gəlirəm. Görərsən. Axırda bu qız bizim başımıza oyun açacaq. Sən nə istəyirsən bu yazıqdan? Hər şey eləyirəm onun üçün, hər şey. Amma o məni ata gözündə görmək istəmir. Yəqin ürəkdən atalıq eləmirsən. Ha! Kəs səsini, çay da təzələm. Obyekti. Malı şəmşə burada olur. Getdik də. Yo. Mən gedim bir sirkəliyim, görüm nə çıxır. Əlaqədə olaq. Fuad, gəl bir yerdə hərəkət eləyək. Yo, sən burada. İki nəfər görüb hürkməsin. Səsivi çıxart da. Rəis, xoş gəlmişsən. Qorxma, yaxın gəl. Təksən, hə? Hə, rəis. Bu vaxtlar kim deyə gəlir, nə seçəm? İşlər necədir, vəziyyət? Tərtəmiz, rəis. Allah sənə razı olsun, rəis. Valla, o axırıncı səfər ki, mənə tutdun, ha. Çıxandan sonra tövbə elədim ki, maçı dayan, daha bəsdə. İndi rəis, halal pulumu qazanıram, başım da aşağıda. Belə. Köhnələrdən kim görürsən? Hə, rəis, köhnələr qalıb. Mal vuranların əlaqəmi tamam kəsdim. Hə, valla, deyim, dayan, bebe. O birə də nə bilim, rəis, pərəm-pərəm düşüblər. Rəis, çöldən gəlmişsən, sən bir də istisay qəşək gedəm. Dayan. Xortduyu beləyən yoxdur. Hoş düşünmədim, rəis. Hey, olunan deyirəm. Hey, olunan? Rəis,
Hey yolla öyle bak. Uyda. Ölmeyip ki. Dayı nereyiz? Necə olabilirim? 5 yıl bundan evvel Ford'un içinde yandı da. Siz, yani siz de oradayız da reis. Partlat da. Malış peşe verdi işte, unutmak çetindi. Bak şimdi sen necə ki meşgul değilsen. Ama öleni de bilirsen kalan. Necə de ben. Kim yalan deyir bilirim. Resmen niye yalan diyeyim ki? Yalan demiyorum bu dakika ancak ellerinde. Bakış eller adamı ele verir. Eller bilir sen neler deyir. Eller deyir ki Heyolla sağdı. Heyolla falan yerden. Bilirsen sen ellerin niye esir? Çünkü sen ellerin kan dalıyor. Kandal gören eller heyecanlı olur Malış. Reis. Arda. Reis, ben bir tane sağ olduğumu bilirim. Atam qəbir edirəm, onu təzəlicə öyrənmişəm, heç bir həftə olmaz. Daha ne inir, necə eləyir, nə mağaradadır, heç ondan xəbərim yoxdur. Özümüz də bilirsiniz, rəis 5 il idi bu adam ortalıqda yox idi. Görsən, bir həftədə sağ olduğunu bilirsən. Hə, rəis, atam qəbri. Deməli, başqa şeylər də bilsin. Mən sənə dediyimi dedim, elə ki, qoluna qandal vurmayım. Haradadır? Bir nəfər var. Adı Qabildir. Desin o, Heyolluya işləyir. Ama reis, Allah haqqı, mənim onların heç bir əlaqəm yox deyir. Halal zəhmətlə pulumu qazanıram da burada. Arda da bir nəfər. Reis, qurban başıma oyna çallar. Ardadır. Arda olsa gələr bura reis. Nasıl bu vaxtlar gelip 100 gram arağı içib gedir. Reis, ben de deyirəm, cavan oğlan sən özünə fikir ver. Heç bu vaxt gelip 100 gram arağı içerler. Səhərin gözü açmamış, ne olur? Bayaq çay demiştin. Ne? Çay. Her reis, otur, bir dakika getirirəm reis. İsti çay, yaxşı. Sıxıldım maşında. Ne oldu, çıxmadılar? Nəsə uzun çəkdi biraz. Gəlsən zəng elə. Kimdi? Hə, Fuat. Hə, Fuat. Aha. Yaxşı. Yaxşı. Nə deyir? Deyir, heyvan barigası gəlməlidir. İçəridə tutacaq. Onda gedək də bizdə. Yox, deyir, gəlməyin də. Deyir, siz bayırda gözləyin, ola bilər qaçıb eləsə, biz müdaxilə eləyək onda. Açığı çox narahatam. Niyə? Bu, Heyulla ilə Fuadı məsələsi nəsə mənim? Belə şeylər bizim peşəmizdə olur. Bilmirəm aralarında nə olub, amma şəxsi motivlər düşünürəm ona mane ola bilər. Hər halda qrupun rəhbəri odur. Bütün əməliyyatın gedişinə mane ola bilər belə şeylər. Gözləyək də, gözləyək görək nə olur. Hə, necəsən? Belə də. Nə olub? Yenə davadalaş? Bezmişəm hər şeydən. O qədər yorulmuşam ki.
Narahat olma. İndi keyfi düzeldirik. İndi məni sadəcə o sakitləşdirə bilər. Jalə, amma bu dəfə pulum verməli sənə. Bu nə puldu? Dəlisən? 150 vermişəm. Keçən dəfə özümdən vermişdim. İndi mən də o qədər yoxdur axı üstümdə. Yaxşı, bir şey fikirləşərik. Amma bu dəfəlik, gələn dəfə narahat olma, özüm düzqoş eləyəcəm. Bəlkə heç gələn dəfə mənə lazım olmadı. Çünki mən aslı olmaq istəmirəm. Yəni, bir-iki səfərlikdir. Dayan! Resmen istemedim. Ben istemem şah. Ben niye kaçırdın ha? İdmansan idman edeyiz ha. Arda Dayılla. Ha yılla kimdi? Ben öyle birini tanımıram. Sen ne soruştun? Arda Dayılla. Ben hiç de bilmiyorum. Bırakın beni. Mən zarafat edəmirəm. Bu saat başını partlatacağım. Fuat, səbir ol da Fuat. Fuat özünə gəl. Üçə qədər sayırım. Dedin. Bir. Fuat. Mən heç nə bilmirəm. Fuat olmadı ki. O nəsə bilirsə, biz ondan hər şeyi öyrənəcəyik. Əgər sən onu indi öldürsən, bu şans itiririk. Özvə gəl. Götür bunu. Paket də. Rəs gələt edir. Atam qəbri bir deyilə mərəm. Rəs bir deyilə mərəm, rəs. Rəs burada olmamışdır. Rəs. Cevat yerim, bəlkə başqa yerə gedək. Burada görüb eləyərlərə bizi. Yox. Narahat olma, etibarlı yerdir. Özü də tapışırmışam, heç kim kabinəti girib eləməsin. Bütün problemlərin arxada qalacaq. Hələ mən də buna görə eləyirəm və tək biraz dünyadan uzaqlaşa bilim. Gözlerine dolayım.
Alo? Selam baba. Baba, hurmalar hazırdır. Müşterilerin gözlüğü. Baş üstü. Baş üstü. Elədiyin hərəkət düzgün deyildi. Əməliyyatın gedişatını təhlükə yatırsan. Neynəmişəm ki? Necə deynəmişəm? Adamı öldürürün az qalsın. Şizlə məşğul oldu. Oldu, komandir. Bırak. Şimdi yeri deyil. Bu barədə danışadıq da sonra. İndi həll eləmək lazımdır. Sonra yenə işinə təkrarlanmasın. Yaxşı deyilir. Haradasan? Buradayım. Buradasan? Dört tane görürüm senden. Qandal yaraşıba. Rəis, qurban bağışla mənə. Mən onlarla bir işləmirəm. Ona görə də heyolların adamla mənə işərlədin? Yox, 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 rəis, valla. Yəni, hə. Rəis, məndən çox qorxuram. Heyolladan. Amma mən sən düz dedim. Onu sağ olduğum bir həftə olar öyrənmişəm. Amma əgər o bariqa tutulsaydı, məndən biləcəkdilər. Necə ki tutuldu. Bilsən sən niyə mən dindirmək istədim? Yox, rəis. Çünki sən o birisindən çox şey bilirsən. Rəis, sən dedim, xatam qəbir, mən heç nə bilmirəm. Mən heyolunun bütün iş sistemini bilirəm. Onun barigaları demiyorlar ki, bir-birini hiç tanımır. Ama sen həqiqətən de çok şey bilirsin. Rəis, sen başıma dönüm. O mənim ailəmi məhv eləyər, necə ki sən ailəmi məhv elədi. Mən o kadar da ağıllı adam değil ama... ...seni gülüşüm. Yaxşı, Rəis, yaxşı, her şey diyeceğim. Her şey diyeceğim. Yolun yerini bilmirəm. Amma barigalar Günəşlidə Kərpiz zavodu adlanan ərazidə bir yerə gəlirlər. Hər gecə saat 11-də malları paylayandan sonra. Rəis, vallahi da
Sən düzün dedim, yalan demirəm. Bırak da mən çıxım gedim. İncə. Rəis, baş verirəm dedim, axı heç nə bilmirəm. Rəis, rəis, o boy da abiyyə qalıb e boş, rəis. O kaçan bariqanı dindirdim, heç nə bilmir. Bircə bildiyi odur ki, Həyullah sağ. Görək də indi Fuad bəlkə nə söylənə bildi. Bircə bu əməliyyatı tez bitirsəydi, sağ salmadı. Niyə narahat? Birinci dəfə deyil ki. Bitirərik. Fəxri dedi ki, iki nəfəri tutmuşsunuz. Bəli, amma bir o qədər də uğurlu iş hesab etmirəm bunu, cənab general. Səbəb? Fuad Əliyev. Məncə çox emosional davranır. Bugün tutduğumuz bariqanı az qalsın öldürmüşdü. Cənab general, məncə qorxutmaq məqsədi ilə eləmişdi. Yox. Mane olmasaydım, bilmirik nələr baş verəcəkdi. Cənab general, mən başa düşürəm. O işin əsl peşəkarıdır. Amma şəxsi məsələlər əməliyyatın geçişinə mane ola bilməz. Bunu siz mənə öyrətmişsiniz. Olar. Malik Həyullahın yerini bilməsə də, bir neçə adamının yığışdığı yeri dedi. Axşam saat 11-də burada olurlar. Məni Fuadla tək buraxın. Başüstə biz çıxırıq. Oldu cənab general. Fuad. Mən sənə demişdim axı, hazır deyilsən dincəl. Heç bir problem yoxdur. Var. Mən gərək sənə çağırmayaydım. Cənab general. Əməliyyatdan kənarlaşdırılırsan. Səncə düz eləmədim. Niyə ki? Öz fikrini dedin də. Amma əşk, nəyəsə. Mən maraqlıdır görəsən bu Həyula neyini küfada? Bilmirəm, amma hər halda işə təsir eləməməlidir. Məncə də, haqlısın. Görək də, görək nə olur. Yaxşı olarmış. Əmi, bunu eləmə. Burada hamıdan çox Həyulanı tanıyan mənəm. Həm Həyulanı tutsaq, Ravona da çıxarıq. Ravonun sayəsində onun o İranlı şəriklərinə də çıxarıq. Ailənin qisası sənə mane olur. Düzdür. Həyullahın sağ olma xəbəri mənim üçün gözlənilməz oldu. Amma mən bu əməliyyatda olmalıyam, əmi. Buradakıların hamısından çox mən tanıyıram Həyullahını. Mənim daha çox faydam toxunur. Sərf məndə oldu. Gərək mən səni çağırmayaydım. Sən bir ayda əlavə dincəlməliydin. Əmi, mən xahiş edirəm. Vəssalam, bitdi hər şey. Sabah sənin yerinə başqa bir adam götürüləcək. Otaqdan da çıxa bilərsən. Oldu cənab general.
size uğurlar. Mekan, saat, her şey yazılıp şahızda. Salam mama. Salam ana qurban. Şalə. Ana qurban, yaxşısan, rəngi ruhun xoşuma gəlmir. Yaxşısan? Narahat olma, yaxşıyam. Yorğunam sadəcə. Yox, hayır. Belə yaxşı görünmürsən, ana qurban. Yaxşı nəsə var, yaxşıdır oğlum. Bir gəlib getsəydim, canım qutarardı. Qurban ol, mirə demə. Mama, sonra danışaq. Şalə. Mal işləyən yer buradır. Əminsən ki, əlavə kömək ehtiyacımız olmayacaq? Hə də, nədir? Bir neçə dənə barikatla özümüz tutacaq. Nədir, yoxsa qorxusun? Sən bilmirsən, mənim işindən qorxma. Yadımdan çıxmışdı, bilirdim amma yadımdan çıxmışdı, bağışlayın. Dilbər xanım, ondan qorxuram. Nədən? Bax, hələ sizin kimi qadınlardır. Qorxsan yaxşıdır. Düşün aşağı. Düş. Tez ol. Düş. Düş. Sakin. Sakin. Ağlın varsa nələ. Silahları çıxardın. Atın yere. Sen de. Yavaş, sakit. Sakit ol. Tez biraz. Sakit ol. Biz sakitiyiz de, çok sakitiyiz. Görün. Elleri yukarı kaldırın. Kaldır. Hey, ulan aktarırsınız. He, ne bileyim? Onu aktaranların hamısı sonda ölür. Bilmirsiniz. Bilmirsiniz. İndi bilərsiniz.